bu atışmada bir məsələ də var. Pul məsələsi. Pul çox mu olub? Siz o puldan görürsünüz? Mən pul görməmişim. Mən pul görmüşüm. Pul görməyən adamlardan birini də bilirəm kimdir görür. Məsələn, Pənafsiyyə. Pənafsiyyə ilə mən pul görməmişim. Mən cibimdən pul xərcləmişim. Kimin üçün seçki var? Prosesə. Prosesin içində yəni... Gedən... Amma pul da olub. Yaxşı pul olub. Yaxşı pul olub. Nə qədər pul olub? Təxminən 3 milyon. 3 milyon? 3 milyon dolar. Çox ciddi rəqəmdir. Rəqəm deyil, ciddi sözdür və ciddi də mövqədir. Qorxmasınlar, heç kimin əlindən heç kim pul alanda öyrədir. Heç kimin əlindən alanda öyrədir. Siz bunu əsas aparıcı adamlar sizsiniz, bunu siz görməyibsiniz. Biz pul məsələsinə qarışmamışıq. Pənafsiyyəni görməyibsiniz. Pənafsiyyə ilə mən qara fəhləsi idi o kimin üçün. Qara fəhləsi. Bilirdinizmi ki pul var, yoxsa sonra bilirsiniz? Valla bilmirdik. Pul aparılanda bildik. Pul aparıb. Allah Allah. Gerisini siz taparsınız, jurnalist araşdırması. Pul haradan aparılıb yeri? O günü dedim misə? Şeydən, dediniz ki, Arif Hazırlı'nın seyfindən həmin gecə, elə mi? Dayanmışsın, bilirsiniz məndən niyə soruşsunuz? Yox, deyibsiniz. Mən prosto biraz daha məsələnin içini bilmək istəyirəm. Adamlar durub, qadınlar deyirsiniz, baxın, aparıb. Baxın, adamlar durub, əsla, qətiyyən biz MSK-ya hesabat verdik. Mərkəzi seçki komissiyasına bizdən qabaq heç kimi hesabat verməmişdi və s. kimi mənə nağıllar danışmasın. Nağıllar danışmasın. Mən də bilirəm kimin hara apardığını, kimə verdiyini, sadəcə bu məsələlərin adlarını çəkmək istəmirəm. Polo. Bəli, hamısını da bilirəm. Heç kim yerindən bu məsələ ilə bağlı... Ora nəzarətdə Pulu, bəli, elə nəzarətdə olduğu üçün də Arif Hacı göz aparmadı. Pul Arif Hacılıya çatır. Bunun bir mənalı deyirəm. Kim aparıb, necə aparıb ona? Yəni, 3 milyon pul Arif Hacılıda. İndi 3 milyon aparılıb mı, 2 milyon aparılıb mı? Nəsə, xəstələndən qalan aparılıb sonunda. Arif Hacılıya aparıb. Danışmasın ki, biz MSK-ya hesabat vermiş. Nə MSK hesabat, ha? Sən Stavoboda, özür istəyirəm ifadə görə, yemaqxanada yolda sürücülərə, mühafizəyə, gedən adamlara qonaqlıq verəndə MSK-ya hesabat vermiş, deyin, sən mənə nağıl danışsın, MSK-ya hesabat vermişəm. MSK-nın hesabatını ona da, biz bilmirik MSK-nın hesabatı plakatda odur, budur. Yoxsa biz heç ki, o məsələlərdən xəbərimiz yox. İsrarla deyirəm və müsahibatçılara da deyirəm. Pul Arif Hacılıya çatır. Necə çatır? Nətər çatır? Danışmaq istəyir, polemika istəyir, gəlsin 5 müsahibatçı bura. Heç gedib partiya içərisində polemika açsın desin. Mən də mənbəyini də deyim, kim apardığını da deyim, kimə verdiyini də deyim. Sonra geçsinlər təşkilatlarında müzakirə etsinlər. İstəyirlər gəlsin, 5 müsavatçı gəlsin. Demək olmaz. Mən istəmirəm mətbuatda deyim. Mən müsavatçı. Yox, siz müsavatçı deyilsiniz. Mən qan etibari ilə, kök etibari ilə. Qan etibari ilə hamımız 18-ci Cumhuriyyət ənənəsini qoyanların hamısının dəstəkləyirik. Lakin bugün təşkilatdan söhbət gedir. Təşkilatdan söhbət. Mən o gün dedim, müsavata, müsavatçılara çox böyürüm. Amma ortada belə bir hadisə varsa, ortada bu qədər pul varsa, bu pul da təbii ki, o pulu kim göndərib, Azərbaycan xalqına göndərib. O vasitə ilə Azərbaycan... Onları da bilir, ya Arif Hacı elə bilməsin, o pulları hardan aldığını, kimin nə qədər verdiyini bilmirik. Onu da bilirik. Yəni demək istəyirəm ki, bu pulun yani, bu boyda gizlənməsi... Yəni birdən elə bilərlər ki, birdən düşünərlər ki, pulun hardan gəldiyini bilmirlər, elə belə sözlü deyirlər, miqdarına qədər yazıb qarşısına qoyaram, kimdən nə qədər alıblar. Həm daxildən, həm xaricdən. Bəli. Aslan Turançının verdiyindən tutmuş birinin adını deyirəm. Türkiyə. Bəli. Verdiyindən tutmuş... Burada vəzifəli olanların verdiyinə qədər. Hamısını bilirəm. Mənə o 3 milyonu təksib edə biləcək heç bir şey deyilməsin. Müsavatçılara hörmətim var, yollarına hörmətim var, saygım var. Amma onların üzərindən, onların əzab əziyyətinin üzərindən kimsə pul qazanmasın. Gəlsin, otursun 5 müsavat yetkilisi, rəhbərliyində olanlar. Desin, İqbal bəy, bunu de biz bilək. Müraciət edirəm, gəlsin, ad-ba-ad deyim, kim aparıb, necə aparıb, nədər aparıb, hardan alıblar, nə alıblar və kimə çatılıb. Biz bunu biləndə sadəcə, mən çox təəssüf ki, mən bunu biləndə
yaxşı mən nə bilim belə üsyan eləmədim içimdə özümə belə ki bu ya İsa bəyin bundan xəbəri var. Deyə bilmərəm. O barədə məlumatım yox. İsa bəy açıq danışaq da Allah deyir imam üçün ağlayanda yezi üçün də ağlamaq lazımdır. İsa bəy ömründə pul hərisi, pul dalınca düşən, nə bilim, oradan pul qazanın falan belə bir şey çağırır. İsa qəmbərin cibində 5 manat olsun. 1 manat da bizdən alıb üstünə 6 manat qoyar. Müsavatçılara xərcləyər, prosesə xərcləyər, falan eləyər. Yəni, bu bir mənalıdır. İsa bəyin o məsələdə heç zərrə qədər də hesab etmirəm ki, əli və yaxud da götürdüyü bir şey var. Amma qeyrsiz bütün para məsələsinin hamısı gəlir, düyümlənir, Arif Hacı'nın... Düyünlənir nədir, qardaşım? Düyünlənir nədir? Adam deyirəm, pulu Arif Hacı'la aparıb deyir, düyünlənir. Düyünlənir məsələsi də yoxdur. Mənə heç kim qəhrəman olmağa çalışmaz. Mən hamınızın hara qədər qəhrəman olduğunuzu bilirəm. Məni İsa, əslində Arifin bugünkü mövqeyi bilirsinizmi? İsa qəmbərə qarşı da mövqelərin sərtləşməsinə səbəb olur. Arif Hacılığı, bunu deyəcəm, qoy müsavatçılar bilsin, o gün o cür mənə qarşı qeyriyyətik və tərbiyyəsiz və səviyyəsiz yanaşmasından sonra bilsin. Arif Hacılığı, sən türmədə bugün deyirsən ki, qərarı biz verdik, filan oldu, İsa qəmbər gəlməmək. Türmədə məşhur şuarın müəllifi sən deyil. İsa qorxma, gəl. Biz insanlar bir-birimizi görəndə zarafatla bir-birimizə, yəni o Arifin şuarı idi, bunu Arif çıxartmış. İsa qorxma, gəl. Yəni söhbət güya meydandan gedirdi. Məlumat aynı. Bəli, güya meydandayıq biz, bir-birimizi uzaqdan. Yəni Arif Hacılı türmədə belə bir şuarı... Arif Hacılının müəllifi olduğu bu idi. Çıxsın Pənaf Seyi, çıxsın Rauf Arifoğlu, çıxsın Sərdar Cəraloğlu, İqbal, ya İbrahim. Biri desin ki, bu olmayıb. Sadəcə gözünün içinə bax. Desin ki, bu olmayıb bu şuar. Bu şuarın da müəllifi Arif Hacılı olmayıb. İsa qorxma, gəl. Sən indi məni... Biz səni o yolundan çəkib. Xatırlamırsan mı ki, sən İsa'nı müdafiə eləmədiyin halda Arif, Rauf Arifoğlu İsa'nın üstündə kimlərlə hansı davaya çıxmışdı? Pənah Hüseyin hansı davaya çıxmışdı? Bəsdirin bu şəkildə adamların üzərindən oynamaq. İsa qorxma gəl. İsa qorxma gəl. Sənin bunu, onun biraz da aktyor formasında oynayırdı, göstərirdi. İşarələrlə, əllə filan və biraz da şimal bölgəsinin, ləzgi bölməsinin ləhcəsindən. Bunu sənin müəllifin bilmirdi. O ləhcəni biz bilmirdik, sən bilirdin. Ona görə də, bəylər, kimi kimlə qoruyursunuz? Bu şəkildə yanaşmaların, bu şəkildə olan və təəssüf ki, İsa qəmbərin də sənin üzərində dayanmağı, səni seçim etməyi, onu da deyirsən ki, sən də onun tayısın. Yəni, Səqəmbərə Arif Hacının siyasətinə görə daha çox qınaq gəlir. Əlbəttə qınaq gəlir. Həm də mən, məsələn, bütün bunların hamısını görə-görə. Hamısını görə-görə. Mən deyirəm ki, əcəba, İsa da onu seçirsə, eyvallah, bundan onun bir fərqi yoxdur ki. Dünən Ehtimad Əsədov haqqında oxuyuram. Allah ona bir daha rəhmət edəsin. Allah rəhmət edəsin. Ehtimad Əsədov, mərd yaşadı, mərd öldü, kişi kimi yaşadı, kişi kimi öldü. Hə, İsa bəy elə bir çıxış edir. Arif Hacılı da yazıb. Dostlar, bir sualım var. O kişi kimi yaşayıb, kişi kimi ölən oğlanı 2005-də 25-ci dairədə niyə vahid namizə edilmədiniz? Hə? Azadlıq bloku. Azadlıq bloku. Niyə onu dəstəkləmədiniz? Nədən? Axı adam deyirsiniz, kişi kimi yaşayın, kişi kimi ölüb. Daha nə etməli idi? Nə etməli? Azadlıq bloku Ehtimad Əsədovu dəstəkləmədi. Ehtimad Əsədovu namizəd kimi vermədi. Nə etməli? Əgər bir ölkənin baş qazisin sən, özün də ifadə etdiyin kimi mərd yaşayıb, mərd ölən bir adam. Sən öz siyahından verə bilmirsən, sən yalvarmalısan, xahiş etməlisən ki, baş qazi, gəl mənlə bir siyahda dur, şərəf ver bizə. Sən onu vahid namizəd eləyə bilmirsən. Nədən söhbət gedir? Kimin haqqını verəcəksən? Baş qazisinin məmləkətində haqqını verə bilməyən bir adam bu millətin sıravi üzvünün haqqını necə verəcək? Nə ilə verəcək? Kim bunu mənə sübut eləyə bilər? Nə ilə? Hə? Nə ilə verə bilər? Desin onu.